və Azərbaycan hakimiyyəti də hələ ki sadəcə prosesi müşahidə edir, heç bir narahatlıq keçirmir. Və mən Azərbaycan hakimiyyətinə buradan səslənirəm ki, yaxın zamanlarda büdcəyə dəyişiklik edəcəksiniz və düzləşdirilmiş büdcənin ən azı 1 milyard manat artırılması gözlənilir xərclərinin. Ola bilər ki, daha çox artırılsın. Hakimiyyət sadəcə bir qrup şirkətlər üçün biznes şəraiti yaradır. Bu sözləri Kanal 13-ün efirində iqtisadçı Quba Dibadoğlu bildirib. O əlavə edib ki, əhalinin yaşam səviyyəsinin qaldırılması üçün maaşların və sosial proqramların artırılması gərəkdir. Daha ətraflı video müsahibədə izləyək. İnsafınız olsun, ədalətli olun, vicdanınız olsun. Bilin ki, Azərbaycan cəmiyyətində ciddi yaşam problemləri var. İnsanlarımız həqiqətən ərzağa, dərmana olan ehtiyaclarını ödəyə bilmirlər. Sürədə az təminatlı təbəqələrin sosial proqramlarını genişləndirin. Pensiyaları artırın və eyni zamanda sosial müavinətləri artırın. Eyni zamanda dövlət büdcəsində maaş alanların, o cümlədən də dövlət məmurlarının əməklərini qaldırın. Yəni buna getmək lazımdır. Bu sadəcə 2 ildən 3 ildən bir 20%-lə 10%-lə müəllimin, həkimin əməyəqini artırmaqla bu xərcləri qarşılamaq mümkün deyil. Heç də hamı rüşvətlə yaşamır. Bizim müəllimlər arasında da, həkimlər arasında da sadəcə maaşla dolanan kifayət qədər insanlar var. Yəni düşünün ki, indiki bağlaşan qiymətlər bunların xərclərini nə qədər artırıbdır. Və elə ailələr var ki, orada ümumiyyətlə işləyən yoxdur. Elə ailələr var ki, orada böyük ailə olmasına baxmayaraq cəmi bir nəfər çalışır. Elə ailələr var ki, hamı bir nəfərin pensiyasına baxır, müavinətinə baxır. Yəni belə olan halda təbii ki, vəziyyət daha da ağır olur. Və bunun üçün yeganə çıxış yolu heç də dövlət vəsaitləri hesabına müavinətlərin, pensiyaların artırılması deyil, həm də həmin şəxslərin, həmin vətəndaşların sərbəst təşəbbüskarlıq hüquqlarının tanınmasıdır, sahibkarlıq imkanlarının genişləndirilməsidir, onlara biznes şəraitinin yaradılmasıdır. Amma bu günləri Azərbaycan hakimiyyəti yalnız bir qrup şirkətlər üçün bu biznes şəraitini yaradır. Məsələn, baxın, Azərbaycanda dövlət büdcəsinə nəzər salanda görürük ki, daha çox vəsaitləri subsidiya şəklində Azərbaycanın Kənd Təsərrüfatı Nazirliyinə ayırırlar və Azərbaycanın işğaldan azad olunmuş ərazilərdə sadəcə olaraq siyahı ilə orada əkin gedir və hər hektar əkin yerinə görə, sadəcə elə bir dənə taxıla hər hektar əkin yerinə görə 210 manat büdcədən subsidiya silirlər. Yəni, bunlara son qoymaq lazımdır. Bunlar korrusiyadır və Azərbaycanda ümumiyyətlə qeyd eləmək istəyirəm ki, insanların, sürədə sahibkarlıq qabiliyyəti olan şəxslərin biznes fəaliyyəti üçün imkanlar yaratmaq lazımdır. Kredit faizlərini aşağı salmaq lazımdır. Hər kəsə o kredit vəsaitlərinə bərabər çıxış imkanları yaratmaq lazımdır. Kiminsə bankda tanışı var, kiminsə qohumu var, onlara aşağı faizlə güzəşli, uzun müddətli kredit verir, başqalarını isə kreditlə yükləmək olmaz. Bu soyğunçuluqdur. Azərbaycan bankları da bu günləri soyğunçuluqla məşğul olur.